iynəklərin vaxtı gəlib çatdı. Bu dəfə birlikdə manastır sayağı qızıl balıq hazırlayacağıq. Əvvəlcədən deyim ki, əgər evdə başqa yağlı və sümüksüz balıq varsa, bu resepti onunla da edə bilərsiniz. Qızıl balıq əvvəlcədən doğranıb və hələlik ki, ikinci planda qalıb. 3 və ya 4 ədəd kartofu halqa-halqa doğruyuruq. Kartofun yanmaması üçün kartof nazik doğranmamalı, çiğ qalmaması üçün isə qalın doğranmamalıdır. Daha sonra estafeti kök alır. Bir ədəd kök sürtkəcdən keçirilir. Bir baş soğan yarım halqa doğranır. Daha sonra ayrıca qabda 10 xörək qaşığı mayonez, 2 yumurta və duz bir-birinə qovuşur. Alınmış yumurtalı mayonez elə qatılıqda olmalıdır ki, tərəvəzlərə çəkiləndə axıb dağılmasın. Daha sonra pul biber, limon duzu və duz vurulmuş balıqlara düzülən komandası veririk. Amma əvvəlcədən sobamızın tavasını duru yağla yağlayırıq. Balığın üzərindən mayonezli yumurta, daha sonra duzlanmış kök, yumurtalı mayonez, soğan, mayonez qarışımı və nəhayət duzlanmış kartoflar boy sırasıyla düzülür. Üzərindən bir daha yumurtalı mayonez vurulmaqla mənzərə tamamlanır. Mayonez tərəvəzlərə dad verəcək, yumurta isə tərəvəzləri bir-birinə bərk edəcək. Getdik sobaya bişməyə. 200 dərəcə 40 dəqiqə üzümüz qızarana dək bişirik. Biz yox, tərəvəzlər. Alınan yeməyin üstündə çoxları baş sındıracaq. Bu piroqdur, ya balıq, cəhd edin, əladadır.